Pandemiyayla mübarizə tədbirləri çərçivəsində bir çox qərarlar qəbul edildi. Onlardan bəziləri ləğv olunsa da, bəziləri hələ də gündəmdədir. Elə quru sərhədlərin açılması mövzusu da tez-tez müzakirələrə səbəb olur. Hava yolu ilə digər ölkələrə səfər edə bilsək də, quru sərhəddən istifadə edə bilmirik. Bəs Bakı sakinləri bu haqda nə düşünür? Əlbəttə açılmalıdır ki, artıq pandemiya bəzi ölkələrdə, qonşu ölkəmiz olan Gürcüstan kimi ölkələrdə artıq pandemiya şərtləri qalxıb və rahat səyahət edə bilirlər və o biri dövlətlərlə belə quru sərhədlərin açılıb. Qonşularımız açdığı halda biz də aça bilərik. Mənə gəlir, COVID-in təsirindən çox asılıdır. İndi mənim COVID şeylərindən xəbərim yoxdur, amma ki, azdırsa mənə gəlir açmaq mümkündür. Bəli, açılmalıdır, çünki gənclər avtomobillə keçmək daha rahat olduğu üçün, daha avtomobil sürən çox olduğu üçün məncə açılmalıdır. Məncə ölkələrdən asılıdır. Yəni, bəzi ölkələrdə indi koronavirus bitirdi, amma bizdə məncə hələ bitməyibdi. Ona görə məncə açmaları hələ ki düzgün deyil. Açıq olması lazım aslında, bu ticari yöndən də olsun, onun dışında normal yaşayan vatandaşların da kolaylığı üçün açıq olması gerekiyor bence. Millet vəkili Rüfət Quliyev deyir ki, quru sərhədlərinin açılması mərhələli şəkildə ola bilər. Bu günləri operativ qərargahın səylərinin nəticəsində Azərbaycanda COVID xəstəliyinin deməzdim ki, kökü kəsilib, amma sayı çox azdır. Bu günləri cəmiyyət deyir ki, tezliklə deməli, turistlər gəlsin, insanlar üçün rahat olsun. Mən də başa düşürəm, mən də sərhədlərin açılmanın tərəfdarıyam. Amma bu ancaq və yalnız mərhələ-mərhələ ola bilər. Yəni, birbaşa hamısını bir dəfəli bir qərarla bütün sərhədləri açıb və insanlar rahatın gediş-gəlişi olsun, bu çox bilirsiniz, problemli bir məsələdir. Millət vəkili vətəndaşların bu məsələyə səbirlə yanaşmalı olduğunu hesab eləyir. Əks halda yoluxma sayı yenidən kəskin arta bilər. Bir az səbirli olaq, gəlin gözləyək. Dövlət buna və o cümlədən, deməli, operativ qərargah buna məsuliyyət daşıyır. Sabahları, misal üçün, xəstəliklərin, təzə xəstələnlərin sayı gəlsə, yenə də çıxsa, Allah göstərməsin, 3.000, 5.000, 10.000-ə. Bəs onda nəyəcəyik? Təbiidir ki, operativ qərargahda analitika gedir, bu işə baxılır, bütün müvafiq nazirliklərdən, komitələrdən məlumatlar toplanılır və sonda qərar olacaq, amma mən düşünürəm ki, yenə mərhələ-mərhələ olacaq bu qərar. Azərbaycan və digər ölkələrdə yoluxma ilə bağlı vəziyyət stabil olsa da, Çin və Cənubi Koreya karantin qaydalarını sərtləşdirib. Odur ki, tələb olunan məkanlarda tibbi maska taxmaq, sosial məsafə saxlamaq və gigiyena qaydalarına əməl eləmək lazımdır. Cəmilə Hacızadə, Azər Nağıyev, ATV Səhər.